Prezident İlham Əliyev, birinci xanım Mehrəban Əliyeva, qızları Leyla Əliyeva və Arzu Əliyeva mayın 13-də Şəhidə Yuxarı Göfər Ağ məscidində olublar. Dövlət başçısına və birinci xanıma məsciddə aparılan bərpa işlərindən bağlı məlumat verilib. Bildirilib ki, məsciddə bərpa işləri Heydər Əliyev fondu tərəfindən həyata keçirilir. Qeyd edək ki, 1768-1769-cu illərdə inşa edilən Yuxarı Göfər Ağ məscidi də işğal dövründə Erməni vandalizminin qurbanı olub. Yelmar Məmmədli, Bakuteva